Salam, hər vaxtınız xeyirli olsun əziz şagirdlər. Bugün sizinlə biz 5 oktyabr 2025-ci ildə təşkil olunan 11-ci sinif OTK sınağının nizamına baxacağıq. 56-cı testlə başlayırıq. 56-cı testdə bizdən compound nounları istəyir. Burada shipbuilding olacaq 2, sonra 3, 2-3 E variantı düzgündür. 57-ci testə baxırıq. When I was walking in the park, parkda gəzərkən, I isə, baxın, əgər sayıla bilən tək ismin qarşısında sifət gəlibsə, adi dərəcədə onda E və yaxud da ki, N artiklından istifadə edin, D variantı. 58-ci testdə mürəkkəb isimlər istəyir. Burada mürəkkəb isimlər, mother-in-law, battleship, D variantıdır. 59-cu test çox maraqlı bir test idi. 59-cu testə baxıram. Deməli, burada birinci olacaq 4. The film Titanic, which made Leonardo da Vinci famous, was filmed in 1997. 4, 6, 5, 3, 1, 2. A variantı düzgün cavabımızdır. Sonra baxıraq. 60-cı testdə suala baxırıq. Sual əslində düşünürdüm ki, burada məhcul növü olmalıydı. Baxın, burada cəmdə görüb heç vaxt cəm götürməyin. Çünki əgər dırnaq içərisindədirsə, o təkdə olmalıdır. Amma burada həzdir, amma həzbin olsaydı daha uyğun olardı məhcul növdə. D variantı düzgün cavabımızdır. 61-ci testdə baxıram. Identity olacaq, who they are. 1-də C olacaq. Adulthood 2-də A olacaq. 3-də də Anything letters, B variantı, C, A, B, A variantı 61-də düzgündür. Positive case istəyir, apostrof is, arada bir söz, to be fiili, biri götürürəm və tomorrow's lecture, bir də will, 1, 4, A variantı düzgün cavabımızdır. Burada bizdən close meaningləri istəyir, yəni sinonim olanları istəyir. Burada still, quite ən yaxın sinonimdir, B variantıdır. She cannot see well, o yaxşı görə bilmir, onun ehtiyacı var, nəyə? Eynəyə ehtiyacı var, D variantı. Və baxıram ki, rəsmlər var deyir muzeydə, mən görmədiyim, biz deyir biraz daha uzun qala bilərəkmi? Yəni bir neçə, biraz, yəni yaxşı mənada bir şey var da, baxmaq istəyir, ona görə FU ilə istifadə edirik. Paintings cəmdə olduğu üçün heç maçlı istifadə edə bilmərəm. Elotdan sonra isim gəlməz. Yaxşı bir şey deyir, yəni qalmaq istədiyini vurğulur, deməli ona nəysə müsbət mənalı bir şey verməliyik. E artiklından verilirdi. 66-cı testə baxıram. Burada yenə sayıla bilən ismin qarşısında sifət gəlirsə, N article dediyi istifadə eləməliyik. Burada saksofon da isimdir, musiqi alətidir. Ona görə musiqi alətidir, alətdir, əşyadır, ona görə E artiklından istifadə edəcəyik. 67-ci testə baxırıq. Bizdən nə istəyir? Cəm olan isimlər istəyir. 2-dir, sonra 4-dür, 5-dir. B variantı düzgün cavabımızdır. Uyğunlaşma istəyir. A large number of were veribdir. Bəli, 1 düzgündür. Sonra burada consist olmalıydı, yanlışdır. Of fresh flowers is 3 düzgündür. 1-3 A variantı düzgün cavabımızdır. Düzgün cavabı istəyir bizdən. Burada population ofdan əvvələ baxıram, təkdə deyə burada 100 olardı, ar olmazdı. 69-cu testə baxıram. Pieces E artiklı olmaz. A pair of trousers, bəli, B variantı düzgün cavabımızdır. I don't earn much, çox qazanmırdım, B variantı. 71, carton of milk, 1 düzgündür, 1 kutu süd. Bir də severaldan sonra glass cəmlənməli idi. Bir də 3 düzgündür, C variantı. Gəldik, indi mətnimizə baxırıq. The history of mobile libraries dates back to the library on wheels of our servers in rural areas. Məlumat resursları deyir ki, history of mobile libraries, tarixi, mobil kitabxanaların tarixi, currently in United States, books and servers, everything clients in schools on prison. Mobil kitabxanaların tarixi deyir ki, 19-cu əsrə, ABŞ-da isə 20-ci əsrə təsadüf edirdi. Bu evlərdə xidmət göstərirdi. Sonra information research
Transfer robots. Məlumat resurslarını dünyaya çatdırmağın digər yolları arasında deyir velosipedlər, atlar, fillər, hətta hava şarları da var idi. Kitabxana avtobusları, Book Mobiles avtobusları çox uyğunlaşa bilən idi, çünki onların kolleksiyaları oxucuların maraq və gözləntilərinə uyğun şəkildə dəyişdirilə bilərdi. Onlar həmçinin kitabxanaya getməkdə çətinlik çəkən insanların yaşadığı yerlərə də deyir gedib çata bilərdilər. Bu kitabxanalar həmçinin musiqi, disklər, filmlər də olurdur ki, bunlarda da populated area, istənilən yaşayış məntəqəsində baxmaq olardı. 21-ci əsrdə mobil kitabxanalar hələ də deyir istifadəyə verilirdi. Bəzi insanlar bu nəqliyyat formasını köhnəlmiş hesab edirdilər. Çünki yanacaq qiymətləri yüksək idi və sistem qeyri-səmərəli idi. Və artan yaşıl texnologiya tələbatını ödəmək üçün bəzi şirkətlər karbon emissiyalarını azaltmaq məqsədi ilə mühüm yeniliklər etmişdilər. Məsələn, deyir replacing traditional generation with solar panels, güneş panellərlə deyir əvəz eləmişdilər bunları və digital kitabxanalar elektron kitab kirayə proqramlarını OneDrive vasitəsilə təşviq edir. Bu kitabxanalar üçün dünyanın aparıcı rəqəmsal məzmun paylayıcısıdır. Mobil kitabxanalar insanlara istənilən yerdən dünyaya çıxış etməyinə kömək edir, çıxış imkanı yaradırdı. Deməli, burada baxıram 72-ci testə baxacağıq. 72-ci testdə eco-friendly etmək üçün başladılar güneş panellərindən istifadə etməyə. Bir də baxın, bir də üçüncü cümlə orada var idi. 1-3 B variantı düzgün cavabımızdır. 74-də deyir nə haqqındadır? Bu Mobile Libraries'in inkişaf və tarixi haqqında. Mən burada B variantını götürərdim. Çünki düzdür, burada D variantı da yaxın bir variantdır. Amma burada tarixindən danışılırdı konkret olaraq. Ona görə B variantı 73-də mən düzgün götürərdim. Niyə kitabxanalar adaptable idi? Çünki onlar must be readers needs ehtiyaclarını ödəyirdi. D variantı düzgün cavabımızdır. İşarələdim. 75-ci testdə deyir ki, birinci mobil kitabxanalar, düzgün cavablar bizdən istəyir. 75-də birinci düzgün idi, İngiltərədə idi. Sonra deyir, indi istifadə edilmir, yox. Bəli, bax, üçüncü cümlə də var idi. Təkcə kitabxanalar idi, yox, kitablar deyil idi təkcə. Ona görə D variantı. Biz 76-cı testdə bizdən deyir ki, 3 dənə deyir, hər halda bir cümlə yazmaq lazımdır. What are libraries used for? Nə üçün deyir, istifadə eləyirdi? Libraries are used for providing people with access to books, information and other learning resource. Burada, məsəl üçün, biz mətndən də götürüb haradasa yaza bilərdik. Məsələn, bunlardan istədiyimiz bir formada seçib lazım olanlardan yaza bilərik. Ümumiyyətlə, mətn istəmək həqiqətən çox asandır. Çünki mətnin içində bizə cavab verilibdir. Və 78-ci testə baxıram. Deyir ki, ən yaxın deyir, sözü deyir, seçmək lazımdır burada. 78-ci testdə. To have something inside or include something as part. Follow the definition. Something inside or include something. Dəqiqə baxaq. Contain sözünü istifadə edəcəyik 78-də və 79-cu testdə provider sözünü istəyir bizdə sinonimini 3-cü paragrafdan. 3-cü paragrafdan provider.
Bir dəqiqə baxaq provider sözünə. Aha, distributor. Distributor sözünü istifadə edə bilərik. İndi davam edirik 80-ci testdə. Biz də dinləməyi mən qulaq asdım. Sizə birbaşa cavablarını deyəcəm. 80-ci testdə düzgün cavab A variantı olacaq. 81-ci testdə düzgün cavab C variantı olacaq. 82-ci testdə düzgün cavab yenə A variantı olacaq. 83-cü testdə nə zaman deyir playing birinci dəfə tenis oynamağa başladı. At the age of 7. At the age of 7. 7 yaşında başlamışdı. Sonra 84-cü testdə Kate loves competition, especially xoşlayırdı yarışları. Çünki xüsusilə də when she wins, o qalib gələndə, orada belə bir şey deyirdi, cümlə deyirdi, when she wins, o qalib gələndə xoşlayırdı və competition, burada da international sözünü yaza bilərik.